Salam əziz dinləyicilərimiz. Hər vaxtınız xeyir olsun. 3 fevral 2021-ci il tarixdə biz Göranboy rayonunun Düzqışlaq kəndindəyik. Həmin bu kəndin 3 şəhidi var. Həmin o şəhidlərdən də biri Zeynalov Elşən Zamanoğlu 2020-ci il 2-ci Qarabağ döyüşlərində vətən üçün, torpağı üçün canından keçərək Tərtər rayonunun Su Qovşan kəndində şəhidlik zirvəsinə yüksəlib və şəhidimiz Neytralda yəni şəhid olub, döyüşən zaman yaralanıb, orada dünyasını dəyişərək şəhidlik zirvəsinə yüksəlib. Şəhidimizin atası bir ay, üç gündən sonra şəhidimizi tapıblar və noyabr ayının 17-si Göranboy rayonunun Düzqışlaq kəndində son mənzilə yola salınıb. Allah rəhmət eləsin. Buyurun, siz özünüzü təqdim eləyərdiniz. Şəhid oğlunun atası şəhid, Zeynalovun atası kimi mən fəxr edirəm ki, öz torpağında, öz vətənində döyüşüşdü canla başına. Fəxr edirəm də, yəni ki, mənim oğlum, vətən oğlum da gedib canından keçərək şəhidlik zirvəsinə yüksəlib. Allah rəhmət eləsin. Buyurun, siz özünüzü təqdim edərdiniz. Mən şəhidin atasının xalası oğluyam. Mən Elşəndən fəxr edirəm ki, vətən uğrunda getdi şəhid oldu. Ali Başkan anlarını sağ olsun. Çox sağ olun, Allah rəhmət eləsin. Allah razı olsun. Cəmi şəhidlər Allah rəhmət eləsin. Buyurun, siz özünüzü. Mən də qardaşım oğlu Elşəndən fəxr edirəm ki, vətən uğrunda şəhid oldu. Allah rəhmət eləsin. Prezidentimiz sağ olsun. Vətən sağ olsun. Vətən sağ olsun. Bugünkü gündə cəmi şəhidlərimiz hamısı İmam Hüseynin Əbülfəzin qulluğunda dursun. Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Yerləri beşik olsun, məkanları cənnət olsun. Ailələrinə səbir versin və qazilərimizə Allahdan tezliklə şəfa diləyirəm. Yerdə qalan Azərbaycan ordusunun əsgərlərimizi, zabitlərimizi qorusun. Və çox sağ olsun ki, cənab prezidentimiz, Ali Başkomandamız İlham Əliyev cənabları 8 noyabr 2020-ci il tarixdə qələbə gününü Azərbaycana sevindirdi, bəxş elədi. Və bir şeydə nəzərə çatdıraq ki, əziz izləyicilərimiz, Qarabağımızı azad eləyərkən Elşən kimi qardaşlarımız şəhid olub, yaralanıb. Şəhidliyə yüksəlib. Allah rəhmət eləsin. Buyurun, siz özünüzü təqdim edərdiniz. Birinci Qarabağ müharibəsinin əlilli qazi Allah verdiyi Nizami Bəhlinoğlu. Mən öz xalqımın belə şərəfli evlatlarından fəxr edirəm ki, vətənini, bayrağını, gerbini, himnini ata-anasından çox sevdi. Və şəhid oldu. Hamımız bilirik ki, şəhidlər ölmür. Şəhidlər Allahın evinə yüksəlir. Ey şəhidimiz, sən özün bir damla o qızıl qanınla sən öz tarixini yazdın, ey şəhid. Sənə Allahdan rəhmət diləyirik, ey əziz qardaşımız. Sən o şəhidlərlə bütün bizim torpaqlarımız uğrunda gedən döyüşlərdə sən bu xalqın qeyrətini, şərəf ləyaqətini, namusunu, mənəviyyətini bütün dünyaya bəyan elədin. Və dedin ki, bu xalq Azərbaycan məkanımız olan türk oğulları, sənin kimi türk oğulları vətən uğrunda ölməkdən qorxmur. O bilir ki, vətən həyatından yüksəkdir. Elşən, Allah sənə rəhmət eləsin və sənin ismində bütün Azərbaycanımızın torpaqlarının azadlığı uğrunda gedən döyüşlərdə şəhid olan bütün şəhidlərimizin qarşısında baş əyirik.
Allah bütün şehitlerimize rahmet eylesin. Amin. Çok sağ olun. Minnettarım size, aziz izleyicilerimiz. Sizinle biz olarak Vahid Dövlət TV kanalının xüsusi müxbiri Elşan Quliyev, Goranboy rayonunun Düzqoşlu kəndində idik. Təşəkkürlər.